Mingəsevə şəhər sakinləri 46 yaşlı Cavid İbrahimov və onun bacı oğlu 38 yaşlı Mustafa Sofiyev Ağdaşın Kükəlkəndində Atababayevlərində olan zaman aralarında münaqişə yaranıb. Belə ki, Mustafa dayısı Caviddən evin təmir olunmasında ona kömək etməsini istəyib. Ancaq bu xahiş spirtli içki qəbul edən İbrahimovun xoşuna gəlməyib. Söyüş və təhqirlərlə davam edən mübahisənin sonu isə qanlı nəticələnib. Cavid İbrahimov bacı oğluğun başına, sifətinə və qollarına balta ilə bir neçə dəfə zərbə vurub. Zərərçəkənin xalası, zərər getirən isə bacısı olan Ofeliyə İskəndərova hadisəni belə xatırlayır. Düştüm ki, onları sakitləşdirirəm ki, ayıbdır, qonundan qorşudan daybalasız. Gördüm ki, o qardaşımın əlində bir əlində o dəmir, bir əlində balta. Hər tərəfi uşağı vurur. Axır bu uşaq yıxdı bunu, yıxanda otduğa orotaya mən onun əlini araladım, baltanı götdüm, atdım. O momendə uşaq da özü qaşı çıxdı getdi. Mən bilmədim o nəyə görə yola qaşıdı. Elə birdən polislərin qabarına gedir. Axı uşağın əlini doğrayıb da, mən görməmişəm onu. Hə başına da vurub, hə, başı da partlayıb, alnı da partlayıb, burnu da partlayıb. Çoxlu qanitran Mustafa Sofiyev təcili olaraq Ağdaş rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Zərər çəkən əməliyyat olunub, vəziyyəti ağır olaraq qalır. Hadisə şahidi bildirib ki, qardaşı Cavid İbrahimov dəfələrlə onu, 79 yaşlı anasını və bacı oğlu Mustafa'nı döyərək təhqir edib. Bundan əvvəl isə Rusiyada hadisə törədərək həbs edilib. İki il bunun qabağında bura gəlmişdim atam. Mənim vurmuşdu o. Vurmuşdu. Mən polisa çağır, polis çağırdım onun üçün. Anamı həmişə deyir, döyür, arva, bizə deyir, biz diri nəsə eliyə qoymur, imkan vermir də. Anadır, nə qədər olsa balasıdır. Ancaq aqressivdir bu insan hamiya qarşı. Heç nə məşğul. Heç nə istəmir, eləmir. Nə Anamın pensiyası ilə yaşayır. Hə, yoldaşı da çıxıb əlindən gedibdi, bezibdi gəlin də. Qanlı hadisəni törədən Cavid İbrahimov qaçsa da polis əməkdaşları tərəfindən saxlanılaraq istintaqa təhvir verilib. Faktla bağlı Ağdaş rayon polis şöbəsi tərəfindən cinayət işi açılıb, araşdırma aparılır. Gəncə və Qalxta yol qəzaları baş verib, hər iki hadisədə avtomobil ağac açırpılıb. Qəzalardan biri xəsarətlə nəticələnirsə də, digərində xoşbəxtlikdən təəssüf doğuran nəticə qeydə alınmayıb.